Hamınızı salamlayıram mən də, gəldiyiniz üçün çox təşəkkür edirəm. Təşkilatçılara da həm forumu təşkil etdiyi üçün, həm də məni dəvət etdiyi üçün ayrıca təşəkkür edirəm. Mən iş həyatıma başlayıb, həm təhsilim mənim rəqəmlərlə, analiz, statistika, ekonometriya, bu riyaziyyat, bu mövzularda olub. Və iş həyatıma başlayanda da elə sahələrdə işləmişəm ki, ancaq yenə rəqəmlərlə, analiz, statistik, müxtəlif ölçmələr, yanaşmalar olub. Bu formada dəvət alanda və panelin adını da ölçülü dağıtma göndə çox sevindim ki, yəni, nəhayət mən də illər ərzində qazandığım bilgi, bəzəri, təcrübəni sizlərlə paylaşa biləcəm. Bütün bunları 15 dəqiqəyə sığdırmaq biraz çətin olacaq, amma çalışacağım maksimum həcmdə bir seminar kimi yox, bir forum kimi, həm də öz fikirlərimi, öz təcrübəmi sizlərlə paylaşaraq forumu aparım. Başlamadan öncə, mən həyatım boyunca müxtəlif məşhur insanların kitablarını oxumuşam və daha çox aforizmalar oxuyuram. Onların dediyi sözlərə çox oxuyuram və onları da toplayıram özümdə. Və illər sonra təzədən qayıdıb o sözlərə baxanda görürəm ki, nə qədər yerində deyilmiş sözlərdir. Sözlərdən biri də budur ki, və illər əvvəl yəni, deyilən bir söz budur ki, əgər ölçmürsənsə, təkmilləşdirə də bilməzsən. Yəni, doğrudan da əgər bir biznesi ölçmürüksə, heç bir rəqəm əlimizə götürüb, nəyisə bölmürüksə, ölçmürüksə, heç bir zaman o biznes təkmilləşməyəcək. Və mən bir bankda işləyən birisi olaraq da bütün günü sahibkarlarla bir görüşürəm. Onların kredit analizlərini, kredit ehtiyaclarını qarşılayırıq biz. Və mütəmadi görürəm ki, əgər sahibkarların bir doğru-dürüst hesabatlığı yoxdursa və ölçüsü yoxdursa, biznes bir nöqtədən sonra artıq gedə bilmir, tıxanır. Yenə bənzər bir söz, yəni ancaq ölçülən iş inkişaf edər, idarə olunur. Ölçülməyən iş heç bir zaman inkişaf olunmur. Və nəhayət son bir söz də demək istəyirəm ki, əgər bir iş nə isə ölçülürsə və təqib olunursa, yəni tək ölçmək yetmir, ölçü və təqib etmək lazımsa, ölçülüb və təqib olunursa, o mütləq inkişaf edəcəkdir və böyüyəcəkdir. Dediyim kimi, mövzum biznesdə idarə etmə metrikalarıdır. Araşdırma aparılan zaman çox sayda metrika vardır. Yəni, satış, marketing, işçi heyəti, maliyyə və s. və yaxud hər şeylə bağlı olduqca çox metrikalar vardır. Ən az 100-dən çox metrikanı mən oxumuşam, görmüşəm. Amma burada ana başlıqlardan çox məhdud sayda metrikadan mən bəhs edəcəm ki, hansı ki, bunları qısa zamanda tətbiq etmək mümkündür. Bunları tətbiq etmək üçün də bir büdcə də lazım deyil, bir proqram lazım deyil. Mövcud işçi ilə, mövcud maliyyədə işləyən bir işçi ilə bunları həyata keçirmək mümkündür. Satış metrikaları, maliyyə metrikaları, müştəri metrikaları və işçi metrikaları. Bu metrikalardan danışacağım. Bilmirəm, şirkətlərdə ümumiyyətlə müştərilər ölçülürmü, işçi ölçülürmü? Maliyyə hesabatları mən bilirəm ki, biraz çox yaxşı deyil. İlk metrika maliyyə metrikalarıdır. Mənim təcrübələrimdən mən çox sayda müştəri ilə görüşürəm. Bunun içində vergi qeydiyyatında olmayan biznesmenlər vardır, hansı ki, böyük həcmdə biznesləri idarə edirlər. Vergidən qeydiyyatdan keçmiş sahibkar fiziki şəxslər vardır, hüquqi şəxslər vardır, böyük holding korporasiyalar vardır. Amma bunların 90%-ində mən heç vaxt görməmişəm ki, bir hesabatlıq olsun. Kiməsə deyəndə ki, bəs satış rəqəmi, borç rəqəmi, debitor rəqəmi ya bir dəftərdədir, ya da deyir ki, hamısı mənim ağlımdadır. Yəni, ağılda olan bir şeyi mütləq dəftərə yazmaq lazım, kompüterə köçürmək lazım və onu ölçmək lazım. Ağılda olan, əgər hesabat yoxdursa, təbii ki, ölçmə də olmayacaq. Likvidlik, şirkətin mütləq likvidliyi ölçülməlidir, maliyyə performansı ölçülməlidir, effektivliyi ölçülməlidir və mənfəətliyi. Qısaca bunlardan danışacağım. Likvidlik nədir? Biz bir dəfə bir təlim mərkəzində maliyyə cədvəllərinin analizi mövzusunda bir kurs elan etdik. Və mən gözləntim olur ki, bura daha çox kredit mütəxəssisləri gələcək, amma auditoriyada cəmi 2 dənə kredit mütəxəssisi vardı. Qalan hər kəs maliyyə və mühasibatlıq sahəsindən gəlmişdi. Və çox sevindim ki, artıq şirkətlər maliyyə hesabatlarının qurulmasından artıq başlayıblar və onları analiz etməyə başlayıblar. Likvidlik əmsalları nədir? Bir iki dənə xırda misal verəcəm. Bizə müraciət edən bir müştəriyə baxmışdıq. Müştərinin o qədər çox öhdəliyi var idi ki, həm banklara, həm kreditorlara, təchizatçılara. O təchizatda ödəmək üçün müştərinin əlində demək olar heç bir vəsait yox idi. Yəni, şirkətdə 4 əsas şey ölçülməlidir, yəni likvidlik ölçülməlidir. Şirkət qısa müddətli borclarını ödəyə bilirmi? Qısa müddətli borc ödəmə gücü varmıdır?
Yəni, nə deməkdir? Yəni, şirkətin, məsələn, likvidlik əmsalı 0.10-dur. Bu o deməkdir ki, şirkətin 1 manat borcuna qarşılıq, bugün ödəyəcəyi 1 manat borcuna qarşılıq əlində cəmi 10 qəpiyi vardır. Yəni, şirkət bəzən görür ki, onun kassasında pulu vardır, bank hesabında pulu vardır, ambarında malı vardır. Amma ölçüb ortaya çıxartmır ki, bunlar hamısı onların qısa müddətli borcunu ödəmək üçün yetərlidir, yoxsa yox. Yəni, 1 manatlıq borca qarşı bugün müştərinin əlində cəmi 10 qəpiklik likvid vəsait vardır. Maliyyə əmsalları, bilirsiniz ki, maliyyəçilər bilir, şirkətin maliyyə hesabatları, balans hesabatları 3 sənə ibarətdir. Aktiv, öhdəlik və kapital. Bizə müradiət edən şirkətlərdən birində belə bir şey görmüş ki, şirkətin 11 milyon manatlıq aktivi vardı, yəni biznesin həcmi 11 milyon manatdır və şirkətin öhdəlikləri aktivlərin 95%-ini əhatə edir. Yəni 11 milyon aktiv ancaq bank kredit borclarından, kreditorlardan, dostdan borc, təchizatlardan meydana gəlmiş bir biznesdir. Yəni bu çox riskli bir şeydir. Çünki sahibkar özü də bilməlidir ki, onun aktivi üzərində o daha çox söz sahibidir, yoxsa ona borc verənlər daha çox söz sahibidir. Yəni, bank olaraq bizlər əgər şirkətin aktivlərində onun öhdəliklərin payı yarıdan çoxdursa, biz o tip müştərilərə çox ehtiyatla yanaşırıq. Çünki biznes üzərində müştahibkarın özü yox, ona borc verənlər söz sahibidir. Bir başqa əmsal da, məsələn, şirkətlərə biz baxırıq ki, şirkətlərin çox sayda mal ehtiyatı vardır. 5 milyon mal ehtiyatı vardır. Amma bu mal ehtiyatların dövrəsi nə qədərdir? Bu mal ehtiyatları nə qədər müddətdə bir pula çevrilir? Şirkətlərin çoxlu alacağı vardır, debitorları vardır. Bu debitorlar nə qədər müddətdə bir pula çevrilir? Yəni, bir şirkətdə baxmışdıq ki, kreditorlara hər 30 gündən bir pul ödəyir, amma özünə debitorlar 3 aydan bir pul ödəyir. Malları 4 aydan bir pula çevrilir və durmadan da borclanıb öz debitor borclarını ödəyir. Və yekunda çox da uzatmadan şirkətlər deyir ki, biz pul qazanırıq, biz əvvəl mənfəətimiz varsa deməli, biz yaxşı yoldayıq. Yəni, 10 milyon manatlıq bir biznesi idarə edən bir sahibkar, bir şirkət, əgər bunun yekununda 100 min manat bir mənfəət əldə edirsə, yəni, bu çox yaxşı rəqəm deyildir. Bunu da bilmək üçün ötmək lazımdır. Yəni, mənfəətin kapitala nisbəti, mənfəətin aktivlərə nisbəti, mənfəətin satışa nisbəti. Bizdə bir müştəri var idi, il ərzində 17 milyon manatlıq bir satış həyata keçirirdi və mənfəəti 150 min manat idi. Yəni, qısaca belə deyək, 1 manatlıq hər satışa müştəri 2-3 qəpik pul qazanırdı. Yəni, o qədər effektiv deyildi. Yəni. Və bunu ölçmədiyi üçün də bilmirdi. Yəni. Yəni, böyük bir həcmdə satışı vardır, dövriyyəsi vardır, bank hesablarından keçən dövriyyəsi vardır, amma yekunda bu qədər çox dövriyyə, bu qədər çox əziyyət, stresin içində satışların effektivliyi, mənfəətliyi çox cüzdür. Yəni, 1 manata qarşılıq 1 qəpi, yəni bir misal kimi deyə bilərim. Satış metrikaları, yenə biraz maliyyədən, daha sonra maliyyə hissəsindən çıxacağım. Biz, məsəl üçün, şirkətlərə soruşanda, şirkətlərlə görüşəndə ki, satışlar necədir? Satışlar yaxşıdır, deyirlər. Yəni, nə qədər yaxşıdır? Yəni, 1 manatlıq satışın nə qədər manatı sizin cibinizdə qalır? Yəni, 1 manatlıq satışın nə qədər o satışın maya dəyəridir? Bunları ölçürsünüzmü? Yəni, bir müştərimiz vardı, 1 manatlıq satışın sırf 90 qəpiyi maya dəyərindən ibarət idi. Yəni, dəyişkən xərclər. Hətə bu maaşı, kommunal xərcləri və digər xərcləri çıxmadan 1 manatlıq satışın 90 qəpiyi sırf dəyişkən xərclərdən və satılan malın maya dəyərindən. Brut mənfəət marjası, net mənfəət marjası kimi bir anlayışlar vardır. Satış, biz satış mənfəətini toplam satışlara bölməklə ortaya çıxara bilərik ki, bizim 1 manatlıq satışın nə qədəri satış mənfəəti verir. Yekun mənfəəti satışlara bölərək ortaya çıxara bilərik ki, 1 manatlıq satışın nə qədəri bizim mənfəətli cibimizdə qalır. Daha sonra aylıq təkrardan gəlir vardır. Bilmirəm, şirkətlər bunu ölçürlər yoxsa yox. Şirkətlər hər aylıq satışlar edirlər. Yəni, 100 min, 150 min, 170 min. Bunun nə qədər eyni müştərdə formalaşıb, eyni təkrardan gəlirdi. Yəni, şirkət nə edib ki, bu daha çox satsın? Təkrardan gəlirlər qalsın kənarda, yeni gəlirlər ortaya çıxsın. Bu da mütləq ölçməklə ortaya çıxan hallardır. Müştəri metrikaları, mən bilmirəm indi hansısa şirkətdə müştərilər ölçülürmü. Bugün biraz maliyyədən çox, maliyyə çox analitik və rəqəmlərlə bağlı bir şey olduğu üçün biraz darıxdırıcı gələ bilir sahibkarlərə. Amma müştəriləri ölçmək üçün o qədər də çətin deyil. Yəni, deyim ki, bunun üçün bir proqram və s. lazım deyil. Bunlardan biri müştəri qazanma əmsalı. Bu nə deməkdir?
Məsəl üçün, biz 100 dənə müştəriyə ziyarət edirik, 100 dənə müştəriyə vizit edirik. Bu müştərilərin, bazar müştərilər, bu müştərilərin nə qədər bizim gəlib məhsulumuzu alırlar, xidmətimizi alırlar? Bunu heç kimsə ölçürmü? Yəni, biz məsəl üçün marketing kampaniyalar keçirdirik. Məsəl üçün, bu forumu deyək, bu forum öz forumuna deyək, izləyici dəvət qazanmaq üçün çoxlu sayda tanıtımlar edir. Sosial şəbəkələrdə, Facebook-da, LinkedIn-də və Instagram-da tanıtımlar edir. 100 dənə deyək ki, bizim like edən vardır, 100 dənə bizim tədbirimizə gələn istəyən orada interested yazıb. Amma onun nə qədər bizim buradadır və rəqəmlər çox yüksəkdir, mən bildiyim mənim 30% üstündədir bu. Yəni, şirkət də satış təmsilçiləri gün ərzində, ay ərzində nə qədər müştəriyə gedirlər və o gedən müştərilərin nə qədər bizə gəlir, yəni müştəri qazanma əmsalı, customer conversion rate, bu mütləq ölçülməlidir. Biz bankda bunu ölçürük, yəni reklam verəndə, həm sosial şəbəkələrdə nə qədər müştərilər bizi like eləyib. Müştəri əldə olunma maliyyəti, customer acquisition cost, biz məsəl üçün şirkətlər durmadan marketing fəaliyyətlərə həyata keçirirlər. Radioda reklam, alış-veriş mərkəzlərində reklam, sosial şəbəkələrdə reklam, televizorda reklam, çox sayda reklam olunur. Bu reklamlardan nə qədər müştəri gəlir və gələn müştərinin bizə maliyyəti nədir? Deyək, biz 1000 manatlıq bir marketing kampaniyası həyata keçirdik. Bu 1000 manat ərzində bizə 10 dənə yeni müştəri gəldi. Deməli, bizə bir müştərinin əldə olma maliyyəti 100 manatdır. Yəni, şirkət bunu devamlı ölçüb və bu 100 manatı aşağı salmalıdır. Yəni, ya daha çox müştəri ulaşmaq üçün yeni kampaniyalar həyata keçirilməlidir. Yəni, bu rəqəmlər ölçülməlidir. Ölçülməlidir və nəticəsində də hərəkət etmək lazımdır. Müştəri ömür boyu dəyəri, customer lifetime value. Bizə bəzən bank üçün deyim, bizə bir çox müştərilər gəlir, deyirlər ki, bizim sizdə böyük dövrələrimiz vardır və durmadan banklardan endirim istəyirlər. Məsələn, bizim bir case-də vardır, bir müştərinin 25 milyonluq dövrəsi vardı il ərzində. Biz o müştəridə və durmadan müştəri də mənim sizdə çoxlu dövrəyəm vardır, durmadan endirim istəyirdi. Və biz o müştəridən 25 milyon dövrəyə qarşılığında biz 4700 manat pul qazanmışdıq. Yəni, müştərinin bizə verdiyi dəyər, müştərinin bizə gətirdiyi dəyər çox. Yəni, əgər bizim müştəri 10 illik müştəridirsə və hər il biz ondan 15 min pul qazanırıqsa və müştərini əldə saxlamaq üçün də daha çox xərc əldə ediriksə, dolayısıyla müştərinin bizə həyat boyu dəyəri çox şeydir aşağıdır. Yəni, biz bəzi müştərimiz olub, bu analizləri apardıqdan sonra, baxmayaraq, böyük müştəridir, böyük dövrəsidir, onların artıq komisyon və faiz endirimlərinə reaksiya verməmişik. Çünki görmüşük ki, o müştərini əldə saxlamaq üçün etdiyimiz xərc, onlar əldə etdiyimiz gəlirdən daha çoxdur və biz artıq ziyana gedirik. Yəni, illər boyunca müştərini biz əldə saxlamaq üçün zərər etdik ki, bəlkə daha çox gəlirdir, amma nəticədə görür ki, bu heç vaxt dəyişmir, düzəlmir. Müştəri itki əmsalı, bilmirəm hansısa şirkətlər, təşkilatlar, sahibkarlar ölçürlərmi, onların keçən ay nə qədər müştərisi vardı, bu ay nə qədər müştərisi oldu, müştərilərin nə qədər itkisi oldu. Bir dəfə bir şirkətlərdən biri daha çox müştəri ilə daha çox içində olan bir şirkətlərin birində olanda rəqəmlərə götürüb baxmışdım. Şirkətin müştərilərinin heç biri loyal deyil. Yəni, müştəri itki əmsalı 30-40%-in üzərində idi. Yəni, şirkət hər ay qazandığı müştərilərin 30-40%-in itirirdi. Və bu itirilən müştərilər də hamısı sakitcə çıxıb gedirlər. Yəni, şirkət də bilmirdi ki, bunlar niyə itir. Və biz o rəqəmlərə baxanda ki, müştəri itki əmsalı 40%-in üzərindədir, onun arxasından da müştərilərlə biz anketlər keçirtməyə başladıq. Yəni, görəsən, bu müştərilər niyə gedir? Yəni, müştəri məmnuniyyəti anketi həyata keçirtdikdən sonra gördük ki, müştərinin getmə səbəbi nədir? Yəni, bunu şirkətlər var, xüsusi sorğu şirkətləri, bunu digər şirkətlər üçün edirlər. Və biz əgər müştəri itki əmsalını ölçməsəydik, loyal müştəri əmsalını ölçməsəydik, biz heç vaxt müştəri məmnuniyyəti sorğusu həyata keçirilməzdik və biz də hər ay xərclədiyimiz marketing xərcləmələri sırasında qazandığımız müştərini növbəti ay itirərdik. İşçi metrikaları. Mən gördüyüm şirkətlərin heç birində şirkətin öz işçilərini ölçdüyünü görməmişəm. Yəni, ölçmək ancaq işçiləri qiymətləndirmək deyil, 5 üzərindən 3 və ya 4 yazmaq deyildir, işə davamiyyəti yaxşıdır və s. İşi yaxşı görür subyektiv yollarda bu deyildir. Bu bir də bir metrikadır, yəni rəqəm olmalıdır bunun içində, nəsə bölünməlidir və ortaya bir əmsal çıxmalıdır.
İnsan resursları sahəsində işləyənlər bunu bilirlər. Böyük şirkətlərdə, banklarda, sığorta şirkətlərində bu həyata keçirilir. Yəni işçilər ölçülür. Məsələn, işçi dövriyyəsi deyilən bir əmsal vardır. Mən məsəl üçün işlədiyim təşkilatların birində görmüşdüm ki, bizim işçi dövriyyə əmsalımız 30%-in üzərindədir yenə. Yəni bu çox qorxunc rəqəmdir. Beynəlxalq qəbul olmuş rəqəm 5%-dir. Mənim o işlədiyim təşkilatlarda bu çox yüksək idi. Hətta bəzi təşkilatlarda il ərzində işçi dövriyyət əmsalı 0-dır. Yəni o da bilmirəm yaxşıdır yoxsa yoxdur. Yəni bir ərzində şirkəti heç bir işçi tərk etmir yəni. Şirkətin işçiləri hər ay yerində qalır. Yəni bu da bir sualdır. Yəni hər kəs konfor zonadadır yoxsa doğrudan orada müşəmməl bir iş mühiti vardırmı? İşçili dövriyyəsi, işçili itki əmsalı biz mütəmadi olaraq bunu ölçürük və işçi məmnuniyyəti sorğularından da ortaya çıxır ki, bu işçilərimiz niyə bu qədər axır? Bir başqa əmsal da vardır, iş məmnuniyyət əmsalı. Yəni bir sadə bir sualdır, işçiyə sual verdik ki, işindən məmnunsan yoxsa yox. 100 işçidən əgər 70-i yazıb ki, məmnunam, deməli 70/100 bizim iş məmnuniyyəti əmsalımız 70%. Yəni işçilərin 70% bizim işindən və bizdən məmnundur. Bir də daha çox müştərilərdə bu tətbiq olunur. Net Promoter Score. Məsələn, müştəriyə sual verilir ki, sən xidmət aldığın, mal aldığın bir şirkətin məhsulunu başqa bir müştəriyə tövsiyə edərsənmi, yoxsa yox. O müxtəlif qiymətlərdir, hə və ya yox. Biz də, məsəl üçün, işçilərə belə bir sual verir ki, sən öz iş yerini və ya sahibkar da verməlidir, öz iş yerini başqa bir işçiyə, başqa bir bizim işçi olmayan birinə tövsiyə edərsinizmi, yoxsa yoxmu? Yəni, işçi promoter score ortaya çıxardır burada. Yəni, əgər işçi öz iş yerini başqa bir şəxsə tövsiyə edirsə, deməli, o öz işini çox sevir və işi promotion edir. Bir başqa metrikada işçi nə malı? İşçi dəyəridir. Yenə işlədiyim bankların birində biz fərqli bir kredit məhsulu satış həyata keçirməyə başladıq və çox sayda işçi topladıq. Bir 50-yə yaxın işçi toplamışdıq. Maaşlar da çox yüksəkdir. Yəni, içində menedjerlər vardı, orta işçi heyətləri vardı. Və mütəmadi olaraq da bankda müzakirə etdiyimiz bu idi ki, yəni bu qədər işçi toplanıb, amma bunlar neynirlər? O vaxtda, yəni mənə lazım deyil, bu yaxşı işçidir, bu doğrudan da məsuliyyətlidir. Rəqəmlər vasitəsilə işte 50 dənə işçiyə aylıq maaşı, DSMF xərci, vergi xərci, onlara düşən, işçi başına düşən kommunal xərclər və s. bunları topladıq. Daha sonra onların bizə qazandırdığı kreditlər, əldə etdiyimiz komissiyonlar, ödəmə köçürmələrdən komissiyonlar və kredit faiz gəlirlərindən müqayisə etdik və baxdıq ki, doğrudan da işçilər, cəlb etdiyimiz işçilərin, bu qısa müddətdə baş verən bir şey deyil təbii ki, bu, cəlb olunan işçinin bir vaxta ehtiyacı vardır ki, o öz dəyərini versin. Və ortaya çıxartdıq ki, bizim təzə layihə üzrə cəlb etdiyimiz işçilərin doğrudan da bankımıza dəyəri vardır və ondan sonra da bütün söz-söhbətlər kəsildi və mən heç kimi artıq oturub demədim ki, bunlar yaxşı işçidir, bunları biz düz eləyib cəlb etmişik. Yəni, dolayısıyla rəqəmləri biliriksə və onları ölçürüksə, biz düz yoldayıq. Mən bəzən çox sahibkarlarla görüşürəm, satış rəqəmini soruşuram, satış rəqəmini bilmir. Hət ölçməli məsələ kənara qoyuram. Satış rəqəmini bilmək lazım. Yəni, aylıq satış artımı, hər gün satış artırmı, azalırmı və s. və ya. Və yekündə də yenə bir aforizm ilə bitirmək istəyirəm. Əgər rəqəmləri bilmirsənsə, ölçə də bilmirsən, ölçə bilmirsənsə də inkişaf etdirə bilmirsən və idarə edə bilmirsən. Rəqəmləri bilmirsən də biznesinizi bilmirsiniz. Çox təşəkkür edirəm.